helençi insanlar çok tesadüf olur. Onda olan vatan sevgisi hakikaten her oğlanda olmuyor. Atagir'in helikopterleri kazaya uğrayıp ata yaralıdır. Mevvemin yoksunu yani yine neneğime ölmemişim. Ben sağım. Cefer Mütahir, Beyerli oğlu, şehit Polkovnik Cavada Füzuli benim kürekenimdi. Bu aileyle benim kohumluğum çok yakındı. Füzuli benim için əvəz olunmaz insandı. Ben onu köreken kimi karşılamırdım. Ben öyle bilirdim ki, Allah saklasın kardeşlerini, dört kardeşdirler. Ben öyle bilirdim, oğlum tekdi, o benim oğlumun kardeşdi. İnsanlara karşı nezaketli, medeni, istir büyüklere karşı, istir orta nesil yaşa karşı, istir kişiye karşı çok nezaketli, terbiyeli, kabiliyetli insandı. Ben derdim ki, bizim kasabada helençi insanlar çok tesadüf olar. Ben fəxr edirim ki, benim Füzuli kimi, ben ona köreken yok, oğul derdim. Oğul, oğlum var benim. Allah bela koydu kısmetimizi. Şehit oldu Füzuli. Allah onu rahmet eylesin. Ben onun varisinde artık dağışı bilmiyorum. Çetindim benim için. Küçük vaxtından ben de o aileyi tanırım. Çünkü benim biziyle konuşu olup, benim bacımla konuşu olurlar onlar. Uşaklar hamı birbirini artık terbiyeliydi. Ama nece bir büyük kardeş kimi son derece terbiyeli, kabiliyetli oğlanıydı. Ve evveler sonradan təhsilini devam edildi. Aviyatırlığla alakadar çok həddindən artık həvəsliydi. Ben deyirdim ki, belki çok həddindən artık sənayetini sevən insanıydı. Təhsilini artırı, işini değişti, aviyatırlığı. Qohumluğumuz vaxtında o adi leytinat idi. Sonra da hissi təhsilini devam edildi. Təhsilini devam edildikcə ixtisası da artdı. Sonuncu dərəcəsi onun polkovnik dərəcəsinə kimi yüksəldi. Sonra da bu müharibə illərində istəyir birinci müharibədə, istəyir ikinci müharibədə iştirak edib həddindən artıq yüksək səviyyədə. Noyabrın 30-unda şəhid oldu. Cavad oğlu Namik, Ali İbrahim oğlu, şehit polkovnik Füzuli Cavad oğlu kardeşi. Allah bütün şehitlerimize rahmet eylesin. Bizim büyük kardeşimiz idi. Ailede 5 uşağı idik, 4 kardeş, küçük de bacımız, ben ikinciyim. Uşağılıqdan büyüdük, necə deyirlər? Kasıbçılıqla, atam fəhlədir, neft sənayesində. Bütün kent əhalisi olduğu kimi. Əkinçiliklə, heyvandarlıqla, çöldə sahədə işləməklə, kasıbçılıqla böyüdük, necə deyərlər, halal zəhmətlə. Füzulinin, necə deyərlər, qeyri-adi, istedadi, biraz təvəzzükarlıq olmasın, seçilirdi. Məktəb vaxtlarından rəssamlığa getdi, rəssamlıq. Sonra, eyni vaxtı demək olar, traktörist deyildi, getdi, onu da vəsiqəsini aldı. Sonra maşın ustası oldu, hərbiyə getdi, oradan da tərifnamələri gəlirdi, indi də şəkilləri var. Qaynaqçı işləməklə, tərcüməçi işləməklə. Yəni ki, maraqlı haldır ki, bizim kətdə demək olar ki, bir nəfər Rus yoxdur. Orada Azərbaycanlılar tərəfindən tərcüməçi kimi işləmişdi onu, yəni ki, bilməyən uşaqları köməklik edirdi, xəbəri gəlirdi. Əskərlikdən gəldi, hərbi hissədə burada yangın söndürən işinə düzəldi. Getdi, Ukraynada oxudu, dəmirçi
sənətini də maşın düzəldən də belə deyək. Nə bilim, hər tərəfli bir insan, onun tarix bilməsi, ədəbiyyat bilməsi, bu həqiqətən bir, necə deyərlər, yenə deyirəm, təvəzzükarlıqdan uzaq olsun, çox maraqlıdır, mənim özümü şəxsən maraqlıdır. Bu qədər şeyləri hardan bilir? Coğrafiya, hardan deyirdin xəbəri var idi. O, haradasa 80-ci illərdə istəmişdi bir sinif yoldaşı ilə gedib pilotluq oxusun intizam adında. Sənət də əli biləm, səhifimizi yığdılar, sonra ata nəsə mani oldu, nə bilim, yəni bacarmazsa, nə bilim, belə bir şey qaldı. Sonra gəldi burada, yenə həmin işlərini, dəmirçilik işi, apardı onu qalaya, hərbi hissəyə. O da da yanğın söndürən hissədə işlədi. Oradan kurslar açıldı, yəni bunlar nə bilim, təsadüfdür ya, nədir? Yol aç, Allahın açdığı yoldur. Ölkənin necə də dar vaxtında 2 illik kurs açıldı, pilotluq. Daxil oldu, oxudu, axırda necə deyərlər, yüksək səviyyədə. İştirak elədi 1-ci vətən müharibəsində, 2-ci aprel döyüşlərində. Elə bilirəm ki, aparıcı pilotlarımızdan olub. Onda olan vətən sevgisi həqiqətən hər oğlanda olmur. Sonda da ən uca məqama yüksəldi. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Bağışlayın məndən böyüklər, kiçiklər, yaxşı bala idi. Belə ağrıbı ilə, balalarla, qardaş balaları ilə. Nə bilim, xasiyyətdə gəlirdi həmişə uşaqları nəsihət verirdi ki, oxuyun, savadda olun uşaqlar. Hamısı da istəyirdi onu, birinci İnusta qabıl olurdular, Tərlanın qızı yıxmışdılıq vardı onu ki, emi qabıl oldum, cavablar çıxdı, qabıl oldum İnusta. Sonra Şəhlanın uşaqları, ikisi də oxuyur da gedələr oğlanlar. Söyünür deyə, nə bilim, yer göy tutmurdu onu ki, uşaqlar oxuyurlar, savadda olurlar. Ancaq gəldi öyümüz, özü də, nə bilim, tarixi savadı çox idi. Hər barədən savadı çox idi, savadlı idi. Tarixdan deyirdi Şəhlanı ki, oğlunu Rəvandadır. Sən heç adımın mənasını bilirsən, Rəvanqulu xan, İrəvan xanlığının adı. Mən də öyrənirdim tarix onunla. Çox uşaqlar, nə deyim valla, əqrəbə, hamısı istəyirdi onu. Emilər. Biraz gec, işi olanda gecikəndə xəbər göndərirlər onun üçün ki, gəlsin. Gedirdi iş arası. İşini çox istəyirdi, işini ləb belə çox istəyirdi. Atasının həmişələ canı ağrıyandı, onun boynu neydi, aparmalı idi şəhərdən, həkim tapmalı idi. Aparırdı malicəsini. Mənim özüm də şəkər xəstəsiyəm. Və verirdim resepti, onu dərmanlarımı o alırdı, götürürdü şəhərdən. Çox, nə bir, hamımızdan sonra gelin baxırdı atasına da, bizim də mən yaşlanmışam, dərmanını verdi, gəlirdi, o qoda diqqətçildi ki, deyirdi ki, gəlini ki, çox sağ ol, atama yaxşı baxdım, öy üçün dedi, vaxtında gəlirdi, dərmanlarını verirdi, gedirdi. Nə bilim, Allah həyf bildi onu bizim üçün, yaşardı. Həm əqrəbən dayağı idi, əqrəbə üçün dayaq deyək, bir də əqrəbə hamı istəyirdi onu. Hamısını gedirdi karına, qulluğuna. Çox zəngəliyirlər deyirlər mənə ki, kəndi içindən ki, çox sadə adamdır.
Ne bileyim, Allah ona bir ayrı yüreği vermişti. Tamam, başkaydı onun yüreği. Diyordum onu ki gedgine, hacı gedgine. Ona göre diyordum onu sağ salamet pensiye çık. Bir de büyük Ali Süresi var. Babam neziri kabul olmadı onu. Demiştim onun için. De yığdı kardeşlerini, gel anamızı göndereyim hacı. Geldi akşam ki gönderirse dördü de birbirinden kömek olublar, gönderirler öz harçlarıyla, pullarıyla. Her çekipler gidipler hacıya tavşırıblar beni. İstanbul'da Ayasofya, orada Hazreti Peygamber'in sakalı, darağı, sakalını darır. Teymur ağlıyor burada, mevcut daştı. Hele onu dedim, mən de apardı, ne olur, gidin mən de. Başka hiç niye hevesim yoktu, ancak böyle de ziyaretleri. Dedi, aparcayım sen, aparcayım. Sonra hele konağı gelmiş Türkiye'den. Dedi ki, götür anaya da gelin. Dedi, yok götüreceğim anamı da. Ne bileyim, 8 defa meşette olmuşum. Sonra 2 defa Kerbela'da, 1 defa da Hac'da, Mekke'de de, 1 defa Mekke'de olmuşum. Hac ziyaretinde. Hem işi gel kabağımı, karşılayıp beni, yola salın beni, ne bileyim. Hası hatıralarını diyeyim. Birinci ele ailemi, sonra vetemi, kendimin ahalisini, cami, Ali Şiyelerini, bunlar benim işi. Namaz da kılmışım onlar için. Sonra kendim için. Ali Şiyeler için. Bunlar hem işi ben her yerde, her ziyarette. Açan gittim, ulağa kılmışım, ulağın yerine de namaz kılmışım, ziyaret namazı orada, hediye namazı. Ki onların aileleri için, salamet olmaları için, açan gitmişim ben, nezir koymuşum. Demek 5 tane aileyi, 5 tane aile adından, uşağların öz adımızdan hem şey. Ben deyirdim ki, o cür kürəkən çok tesadüf olar. Həddindən artıq ailesine karşı, qohumlara karşı, öz ata-anasına, valideynine, kardeşlerine karşı çok nezaketli insandır. Mədəni, her tərəfli inkişaf eləmiş insandır. Mən ondan heç gül qədər narahatçılığım olmayıb. Bizim qəsəbənin adını yüksəyə qaldırıb. Arzum budur ki, onun abdesini təmin olunsun qəsəbəmizdə. Çünki o hələnki insanlar çox təsadüf olur. 92-ci ildə evləndi. 2 övladı, qızı oğlu, qızı Nərmin. Hal-hazırda o da dövlət sərhəd qoşunlarında xidmətdədir. Oğlu da İkram hərbi qulluqda da hal-hazırda. Hadisədən, necə deyərlər, bir il, bir ay ötür. Bəlkə də indi-indi bəlkə özümüzə gəlirik. Necə deyirlər, çox ağırdı. İndi şəhid olmalı, Nərmin xanım qızı orada işlədi, o zəng elədi, hələ birinci mənə zəng elədi. Bəs Atagirin helikopterləri qazaya uğrayıb, ata yaralıdır. Mənə belə dedi, indi mən də 30 ildir aviasiya işçisiyəm, yəni ki, balaca məlumatım var. Bir xəbəri elə çatdırırlar da. 2-3 dəqiqədə özlüyümdə analiz eləyəndən sonra bildim ki, qardaşım getdi. Hadisədən bir həftə öncə də ata rəhmətə getdi bizdə. Bizdə biraz qeyri-adi oldu bu hadisələr. Biraz ona görə laf çox ağır oldu bizə. İndi biz demək olar gündəli 4 qardaş, bacı hər gün ata-ananı ziyarət eləyirik. Adət kimi bizdə kətdə belədir, qayda. Hər gün yığılışırdı, indi axır vaxtlarda atan da biraz xəstə vaxtı idi, demək olar laf tez-tez, gündə olurdu, 2 dəfə mən gedirdim. Gedirik, gəlirik. O da gəldi, çox adam da yox idi. Hələ mən idim, yadım qardaş oğlu idi, 2-3 nəfər belə. Bir hadisə danışdı. Mustafa Kemal Atatürk'dən ki,
onun bir silahlı əskərlə söhbəti, vaxtın dəqiq deyirdi hamısını, tarixin. Silahlı bir əskər Atatürk'ün qabağına çıxıb, bəs komutanım mənə izin vermirlər, mən gedim vuruşum, şəhid olum. Bu söhbəti, sözü dedi, özü başladı ağlamağa. Mən Füzulunu necə deyil, ağlayan görməmişdim. Nə qədər hadisələr olub, yəni ki, ailədə itkilər. Onu ağlayan görməmişdim, ağladı. Həqiqətən, mənə çox qəribə gəldi ki, bu nə hiss onda ki, onu ağlatdı. Dedi ki, insan dedi, vətən sevgisinə bax ki, şəhid olmaq üçün yalvarı komutanına. 44 günlük müharibə, vətən müharibəsi başlayanda Füzuli əzəmiyyətdə idi Saratov şəhərində, işinə əlaqədar. Gəldi, yenə də yetişdirdi, özünü çatdı, iştirak elədi. Necə deyərlər, indi bir-iki söhbətlərindən hiss elədim ki, 55 yaşım var, şəhid olmaq istəyir, arzusundadır. Nəvəmin yoxsunu yəhəm ki, dinə nəni, mən ölməmişəm. Mən sağam, mən ölməmişəm. Ata əviz idi bizim üçün, hamımız üçün. Deyirdi onu ki, bu necə oldu? Deyir ki, fikir eləmə, hamısı yaxşı olacaq. Hamısı, həmişə bizim, bir dən söz uydu. Fikir eləmə, hamısı yaxşı olacaq. 2-3 il bundan bəh, qar yağıb, binə yolu bağlanıb. Deyir bunu ki, zəngiliyiblə ki, qalmışıq ailə ilə qarı içində, nə balaya gidin, heç yerə gidin, qalmışıq yolda gecə. Deyir hə, ki, sizin işiniz olmasın. Mən göndərirəm, orada işləyirdi, vayənlədə işləyirdi də. Oradan traktörünə göndərib ki, çağırdıblar. Deyir bizim, bugün də deyirlər ki, bizim sağ qalmayımız ondan oldu. Ki, gedib çatadı, çatan deyə bir də onun yox, böyle çox, çox yerlərdə. Füzuli rayonunda gidip, öyle bilirim, orada olup. Gelip Zirə'dən kent uşağı, yetim uşağıdı. Tanıyıp bunu da, umunu tanıyıp, bunu tanıyıp. Çıxartdım deyip, pul verdim ona, telefon verdim ona, danıştı anısıyla. Anısı sonra özü mənimle de danıştı, dedi ki, çok sağ ol. Öyle dedi ki, çok sağ ol. Allah onu yaratmıştı, xeyirxah işler için, ancak, deyirəm sənə de. En uca mağamı koyup Allah ki, sənin yerin budur, imam. Hüseyni, sonra İmam Rızani gitmişik, hamısını, Məsumi, Quma, bunları hamısını ziyaret eləmişik. Sonra Əvvəl Fəzəl ağanı, Kəlbəlada, sonra hamısını bunları ziyaret eləmişik, şehidlərdir bunlar. Bu zamanın şehididir bunlardırlar da, bunlardırlar. Mərdən elə özüm-özüm üçün deyirəm ki, gör, yaşayıram mən belə baladan sonra, mən yaşayıram. Sonra deyirlər mənə ki, Allah səbir verir sənə də, səbir verir sənə. Səbir eləsinlər, yəni səbir eləsinlər ki, bu yolda şehid olub, vətən uğrunda Allahın yazısı imiş. Belə lazım bilib Allah, şükür eləyirik. Sonra deyirlərdi ki, ne üçün şükür eləyirsiniz? Allah belə məsləhət bilib, belə bilib. Gene deyirik, şükür bu qoyduğun günah Allah. Hazreti Fatıma'nın balaları da şehiddir de. Onları, Hazreti Zeynep'e bir günde 7 kardeş itirən Zeynep'e. Bir günde necə davam ediblər, 7 tane kardeş itiriblər. Gene elə səbr ediblər, səbrlə. Qafqaz Müsəlmanları İdarəsindən gəlmişik. Şeyx Həzrətlərinin salamını çatdırmışıq. Çox sağ olun. İstədik, gəlib ziyarət edək bu güşə, bu ocağı. Həqiqətən şəhidlərin uyuduğu ev artıq insanlar üçün bir ziyarətgahı, bir pirə, bir ocağa çevirdi. Siz necə gedib Məşədi Kərbalanı ziyarət eləmişsiniz? İnsanlar da gəlirlər şəhidimizin evini ziyarət edirlər. Bura artıq bir ziyarətgahdır. Elə istədim bu güşəyə layiq olan, bizim hamımızın səcdə etdiyimiz, inandığımız Qur'an-ı Kerim müqəddəs kitabı vereyim, elə onun bu güşəsində bir yerdə qoyarız inşallah Allah'ın izniylə. Bizlə qəbul edeyim inşallah. Bu da şəhidlər haqqındadır, vətən və iman kitabıdır. İnşallah elə bu da
bir cuşada koyarsın. Allah sizi var eylesin. Biz sizin karşımıza baş eyleyiz. Size teşekkür ederiz. Minnettarlığınızı bildiririz. Allah var eylesin.